Keçmiş başçının oğlu deyəsən təkcə vəzifəsini təzələməyib. Gündəlik Bakukomun məlumatına görə Sahil Babayevin Şərqi Zəngəzura rəis təyin etdiyi Sənan Məmmədov özünə yarım milyonluq 90 SM777 dövlət qeydiyyat nişanlı yeni BMW X7 avtomobili alıb. Avtomobil Məmmədzadə Sənan Raqub oğlunun adınadır və atası Məmmədov Raqub Allahverdi oğluna sürmək üçün etibarnamə verilib. Xatırladaq ki, Sənan Məmmədov bu təyinata dək Abşeron Xızı Regional Məşğulluq İdarəsində müdür vəzifəsində çalışırdı. Bir neçə gün öncə Abşeron Xızı Regional Məşğulluq Filialının müdürü Məmmədzadə Sənan Raqıboğlu vəzifəsindən azad olunub və Şərqi Zəngəzur Regional Məşğulluq Filialının müdürü təyin edilib. Sənan Məmmədov Abşeron Xızı Regional Məşğulluq İdarəsindən müdür vəzifəsində çalışarkən iclaslarda qızları idarəyə yığıb nöqsanlara yol verdiyinə görə səlahiyyətli şəxslər tərəfindən danlandığı da deyilirdi. Qeyd edək ki, o adamın sabiq icra başçısı Raqub Məmmədovun oğludur.